İnan, bu məqamda hər birimizin zihnində haqlı olaraq belə bir sual yarana bilər. Bəs düşündüklərimiz nə dərəcədə mümkündür? Sonsuzluq, mütləqiyyət, daimi və tükənməz məhəbbət mümkündürmü? Bütün bunlar o deməkdir ki, insan hər an yeni və ona tanış olmayan hisslər keçirir, həyatdan aldığı sevinc daim artır və o öz varlığından ləzzət alaraq məst halda yaşayır. Bu mümkündürmü? Niyə də yox? Kim deyib ki, mümkün deyil? Yaşadığımız mühit buna dəlil deyilmi? Bəs ta əvvəldən bu mühitlə, reallıq kimi bizə sırınan şəraitlə razılaşmadığımızı müəyyənləşdirdi axı. O zaman cəsur olaq, dediyimiz kimi stereotip və ehkamlara əhəmiyyət verməyib, onun mümkünlüyünə inanaq. Hədsiz işlək bir ifadə olsa da, yenə də demək yerinə düşür. İnam möcüzələr yaradır. Necə düşünürsünüz? Sizcə bunu təcrübədən keçirməyə cəhd etmək olar? Onsuz da bir cəhdlə heç nə itirməz, əksinə, ən azı həyatda yeni və maraqlı bir təcrübə qazanarıq. Unutmayaq ki, zihnimizdəki mövcud məhdudiyyətlər də reallığın yox, elə həmin zihnin məhsuludur. İnsanın öz qarşısında sədd qoymaları təfəkkür səviyyəsində baş verir. Daha sonra o, buna inanmaqla həyatda da özünü nələrdənsə məhrum edir. İnam ilk öncə zihnimizdəki maneələri aşmaqdır. Bu isə az iş deyil. Əksinə, qarşımızda sonsuz üfüqlər açan ən mühüm hadisələrdəndir. Problemlə üzləşəndə biz həyatın nizama salınması üçün dərhal proqram axtarırıq. Lakin həmin proqramı öz zehniyyətimizə və məhdud təsəvvürümüzə uyğunlaşdırmaq şərti ilə axtarırıq. Hansı çıxış yolunun daha real və ya daha uğurlu olduğunu düşünəndə şübhəsiz ki, yaşadığımız mühitin bizə sırdığı qəliblərdən əsla kənara çıxa bilmirik. Niyə filan problemlə üzləşdik? Çünki hər şey təsəvvür etdiyimiz kimi getmədi, alınmadı. İndi isə çıxış yolunu yenə də həmin yanlış təsəvvürlərimizdə axtarırıq. Bəs reallıq haqda təsəvvürlərimizi dəyişsək, onda necə olar? Qeyri-real görünənlərə inansaq, bəs onda necə? Ən azından başqa bucaqdan həyata baxa bilərik. İnam bir motivasiyadır. Həm yeni çıxış yolları axtarmaq, həm daha cəsur olmaq, həm də hədəfdən yayınmamaq üçün bir motivasiyadır o. İnam İnsanın hədəfini müəyyən edir. Daha sonra o, hədəfə çatmaq üçün stimul yaradır. Daha yaxşı olacaq düşüncəsi təkcə inamla mümkündür. Daha yaxşıya can atmaq üçün biz onun varlığına inanmalıyıq. Bizim başımıza gələn hadisələr inam və ümidlərimizə uyğundur. Taleyimiz isə inamımızın girovudur. Hədislərdə qeyd olunur ki, Allah insanın ümidlərini libas edib ona geyindirər. Heç bir hadisə təsadüfən baş vermir. Böyüklü-kiçikli, bütün hadisələr daxili aləmimizə uyğun meydana çıxır. Bəzən cəhdlərimizin ardında mövcud reallığa təslimçilik durur deyə biz heç nəyə nail ola bilmirik. Əksinə, bəzən real görünməyən nəticələrə inamla yetməyimiz və təlaşa az qapılmağımız böyük uğurlar gətirir. Odur ki, nəsə etməkdən daha çox inanmalıyıq. Hətta davranışlarımızı götür-qoy etməkdən daha çox ümid və inamımız haqda düşünməliyik. Ötən əsrin ikinci yarısında mütəfəkkirlər arasında dünyanın yeni mərhələyə qədəm qoyması, yeni insan tipinin formalaşması haqda fikirlər dəbdə idi. Bu fikirləri konseptual şəkildə ümumiləşdirən isə 1989-cu ildə məşhur Tarixin Sonu əsərini qələmə alan Francis Fukuyamadır. Fukuyama yazırdı ki, insanın ideoloji təkamülü artıq başa çatıb və qərbin liberal demokratiyası bu təkamülün son nöqtəsidir. Bu fikirləri bölüşən digər mütəfəkkirlər də hesab edirdilər ki, artıq bəşəriyyət öz yolunu tapıb və soyuq müharibədən sonra inkişaf yalnız texnoloji müstəvidə baş verəcək. Orta əsr insanı torpaqla əlləşib göylərə inandı. Həmin torpaq üstündə Tanrı adı ilə savaşdı və bundan bezdi. Daha yaxşı reallığa inam onu modern və ya sənaye cəmiyyəti qurmağa vadar etdi.
Kütləvi istehsalatla məşğul olan və elmi-texniki inkişafa inanan modern insan da bütün elmi-texnoloji imkanlardan yararlanaraq yeni iqtisadi modellər uğrunda savaşdı və bundan bezdi. Ən nəhayət, liberal demokratiya bu tarixi yarışdan qalib çıxdı və post-sənaye cəmiyyəti qurdu. Hazırda insan xoşbəxt olmaq üçün azad, azad olmaq üçün isə zəngin olmalıdır, düsturundan çıxış edilir. Və onun yalnız liberal ideologiya sayəsində təmin olunacağına inanılır. İqtisadiyyat fundamental elmə, hətta müasir dinə çevrilərək, digər sahələrin ona tabiəçiliyini tələb edir. Çünki iqtisadiyyat bazar münasibətlərini öyrənən yeganə elm, bazar münasibətləri isə insanlar arasında keçərli olan yeganə və universal ictimai münasibət formasıdır. Daha sadə dillə desək, insan insanla sırf iqtisadi mənfəət müstəvisində ünsiyyət qurur. Bu ünsiyyəti öyrənən və müəyyən edən əsas bilik sahəsi isə iqtisadiyyatdır. Faktiki baxımdan müasir insana təlqin olunur ki, onun xoşbəxtliyə qovuşması üçün illa nəyəsə inanması mənasızdır. Sadəcə olaraq, məlum sistemin çərçivəsindən çıxmamaq, hər şeyə əmtə gözü ilə baxmaq, zənginləşmək, qanun çərçivəsində hər istədiyini etmək və bununla da özünü xoşbəxt hiss etmək gərəkir. İnam bu sistemdə yalnız informasiyanın köməyi ilə manipulyasiya vasitəsinə çevrilir. Beləliklə, müasir mədəniyyət bütün dünya düzəni reallıqla barışığa köklənib, onu dəyişməyə deyil. Axı bundan daha yaxşı dünya görüşü yaratmaq mümkün də görünmür. Əks təqdirdə keçmişə qayıtmaqla biz savaş bataqlığında boğularıq. Odur ki, bu sistemi qəbul etməyənləri, alternativ haqda düşünənləri zor gücü ilə də olsa haq yola gətirmək labud olur. Təbii ki, bu yanaşma bütün bəşəriyyətin zehninə hakim kəsilə bilməz. İnsan təbiəti iqtisadi universallığa qarşı barışmaz mövqeydədir. Ona görə münaqişələr nəinki bitmir, hətta daha da genişlənir və dərinləşir. Müşahidə etdiyimiz bitməyən müharibələr və yayılmaqda olan psixoloji pozuntular isə həmin aqressiv mühitin səmərələridir. Dünyanın düşünən beyinləri bu durumun köklərini araşdırmağa, bundan çıxış yolu axtarmağa başladılar. Bəziləri problemin kökündə qərb mədəniyyətinin özünü, digərləri maskulin, kişi sayağı mədəniyyət və ondan doğan patriarxal münasibətləri, üçüncülər monoteist, yəni tək Allahlı inancılara söykənən mədəniyyəti, xalq kütləsinə xas qeyri-elitar mədəniyyəti, beşincilər tanrının unudulmasını gördülər. Bütün bunlar bir vaxtlar müasirlik kimi anladığımız, dünyada dominantlıq təşkil edən, qərb həyat tərzinə qarşı yönələn fikirləridir. Zaman keçdikcə üsyankar görünən bu fikirlər müasirlik tərəfindən həzm olundu. Qərb mədəniyyətinin ayrılması hissəsinə çevrildi. İqtisadi universallığın xidmətinə keçdi. Məsələn, ötən əsrin 60-cı illərində başlayan cinsi inqilab və ya ikinci feminizm dalğası öz qarşısına qoyduğu hədəflərə nə dərəcədə çata bildi? Bəli, hazırda cinsi azadlıq var. Ailə institutu sürətlə dağılır. Pornografiya industriyası sürətlə artır. Qadın siyasətçilərin sayı çoxalır. Cinsi mənsubiyyətin seçimi insanın öz ixtiyarına buraxılır və s. Lakin, bütün bunlar aqressiv mühiti mülayimləşdirmək əvəzinə siyasi korrektlik adı altında senzuranı sərtləşdirməklə insanı bir qəfəsdən çıxarıb digərinə salır. Həm insanlar arası, həm də insan daxili münaqişələr öz yerində qalıb, hətta daha da kəskinləşir. Müasir insan öz daxilini sahmana salacaq psixoloqsuz və başqaları ilə münasibətlərini nizamlayacaq hüquqşünassız faktiki olaraq yaşaya bilmir. Bütün bunlardan sonra inamı qorumaq ondan görünməmiş məharət tələb edir. Hətta deyərdim, böyük cəsarət istəyir. Bundan daha yaxşısı ola bilməz təbliğinə köklənmiş bir sistemdə. Bundan daha yaxşısı ola bilər deyə düşünmək insandan güc və cəsarət tələb edir. Odur ki, İnam bəsit iş deyil, fərdi motivasiya məsələsi də deyil.
O həm də həyati və tarixi əhəmiyyətli bir mövqeydir. İndiyədək bəşəriyyət tərəqqi edə bilibsə, buna mövcud reallıqdan daha yaxşısının mümkünlüyünə inandığına görə nail olub.